Vətən müharibəsindən bağlı 24 nəfər axtarışa verilmişdir. Ümumiyyətlə, həmin hadisələrlə bağlı 76 cinayətçi başlamışdır. Onların 39-u mülki əhalinin öldürülməsindən bağlıdır. Amma bildiyiniz kimi, mülki bizdə işçilər daha çoxdur. Məsələn, bir raket zərbəsindən Gəncədə ondan artıq insan həlak olmuşdur. Onunla bağlı bir fakta görə bir işdir. Yəni, ona görə sayılar ümumi 39 cinayətçi deməli, mülki əhalinin öldürülməsində ekolojiya vurulan ziyanlarına bağlı ayrıcə iş başlamış, ekoloji cinayətlərlə bağlı, tarixi abidələrin məhv edilməsində bağlı başqa cinayət işi başlanmışdır. Muzların Ermənistan tərəfdə iştirakına dair cinayət işləri ayrı başlanmışdır. Yəni, ümumilikdə götürəndə 76 iş başlamış və 24 nəfər şəxs beynəlxalq axtarışa verilmişdir. Bu istiqamətdə də bizim işlərimiz davam edir. Amma nəzərə almaq lazımdır ki, əvvəlki dövrlərdən də 1-ci Qarabağ müharibəsindən sonrası dövrlərdə və hətta ATƏS-KƏS dövründə də bizim hərbiçilərimizə və mülki əhalimizə qarşı törədilən cinayətlərlə bağlı da axtarışa verilmiş Ermənistan vətəndaşları var və onların da sayı 300-ə yaxındır.